Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Aparıcı Zar Baxşəliyev bizim nəsən verilişinə ailə münaqişəsi zəminində qatılan cütlüyün fotosunu paylaşıb. Milli Az olaya istinadən xəbər verir ki, o, izləyicilərinə sual ünvanlayıb və cütlüyün əyləşdiyi kürsünü göstərərək, sizcə bu kürsünün adını nə qoyaq deyə yazıb. Əməkdar artist Könül Kərimov isə paylaşımda yer alan cütlüyü təhqir edib. O, fotodakı ailəni nəzərdə tutaraq onları ağıldan kəm kesəylər adlandırıb. Daha sonra izləyicilər müğənnini tənqid edib. Kərimov isə yazılan tənqidlər qarşısında şərhini silib. Qeyd edək ki, əməkdar artist testi sosial şəbəkədə izləyiciləri təhqir etməklə gündəmə gəlir.